Bilirsiniz ki, hər zaman hamını aldatmaq mümkün olmur. Mən nəyə görə bu qənaətə gəlmişdim ki, bu COP29 ilə bağlı hökumətin ümidləri özünü doğrultmayacaq, mütləq dünya ictimaiyyəti həqiqətdən xəbər tutacaq. Çünki dünya ictimaiyyətinin arasında, xüsusilə də bu iqlim fəallarının, media nümayəndələrinin arasında idealistlər çoxluq təşkil edirlər. Onlar bəşəri problemlə məşğuldurlar. Onlar üçün, məsələn, Azərbaycan hakimiyyəti üçün COP29 nədir? Ondan əvvəl bu qədər iqlim konfransları olub. Azərbaycan hakimiyyəti onlara belə bir xüsusi maraq göstərirmi? Xeyr. Onlar üçün bu növbəti bir Formula 1 kimi, Avropa oyunları kimi, Eurovision kimi bir ictimai diqqəti, Avropanın diqqətini özünə cəlb etmə vasitəsidir. Onları o ümumbəşəri problemlər maraqlandırmır. Amma bu COP29-la məşğul olan adamlar, jurnalistlər, ictimai xadimlər, İqlim fəalları, o cümlədən hətta siyasətçilər, çünki bütün siyasətçilər bu iqlimlə bağlı problemlərə önəm vermirlər. Məhz insanlığı düşünən, ümumbəşəri düşünən insanlar, siyasətçilər bu məsələlərə önəm verirlər. Və əgər, mən sadə məntiqlə düşünürdüm ki, əgər bu adamlar ümumbəşəri problemləri düşünürlərsə, heç ola bilməz ki, Azərbaycandakı repressiyalara bicanə qalsınlar. Və ona görə də bizim indi izləyicilərimiz yəqin xatırlayarlar, onlar şahiddirlər. Mən demək olar ki, hər dəfə Tofiq bəyin məhkəməsindən sonra verdiyim açıqlamalarda və sizinlə olan söhbətlərimdə dəfələrlə vurğuluyurdum ki, COP29-a Azərbaycana gələcək insanlar, həmin o ictimai fəallar, siyasətçilər, jurnalistlər, onlar Azərbaycandakı 300 nəfərdən artıq siyasi məhbusa göz yumur, Azərbaycanlıların yaşamaq hüququnun belə əlindən alınmasına göz yumur, Azərbaycanda hökm sürən işgəncə vəziyyətinə göz yumur, burada insanların işgəncə ilə öldürülməsini görməməzliyə vurur, sadəcə ekologiyaların iqlim dəyişikliyindən danışa bilməzlər. Mən buna üsyan edirdim və təbii ki, dünya birliyindən, həmin o beynəlxalq təşkilatlardan da səsimizə səs verənlər oldu. Mən iddia eləmirəm ki, yalnız bizim çağırışımızla oldu bu. Bəli, dünyada çoxlu sayda insan haqlarından yana olan, bütün ilin aylarında, günlərində insan haqları üçün çalışan insanlar, təşkilatlar var. Onların da hamısı səsimizə səs verdi. Və nəticə itibarilə bugün hansı vəziyyət yaranır? Həqiqətən də İlham Əliyevin hansısa ümidləri var idisə ki, bu COP29, bu başdakı təntənəli açılış mərasimi, bu yolların, körpülərin, əyləncə mərkəzlərinin, otellərin son dərəcə müasir təmiri, bahalı təmiri, bunlar hamısı Azərbaycanın eyblərini örtəcək. İndi hal-hazırda dünya mediasının dilinə düşüb artıq. Həmin bu COP29-la diktatura, Azərbaycandakı rejim özünün eyblərini örtə biləcək, yeni bir maska taxa biləcək, bu ümidlər artıq özünü doğrultmadı. Bəli, bugün artıq COP29-la bağlı dünya mediasında nə qədər yazı gedirsə, onların demək olar ki, hamısında, mən hələ ki, başqa bir istisnaya rast gəlməmişəm, bəlkə mənim gözümdən qaçıb, amma mənim rast gəldiyim bütün o beynəlxalq mediadakı məqalələrin hamısında COP29-dan bəhs olunanda, xüsusi olaraq Azərbaycandakı 300 nəfərdən artıq siyasi məhbusa diqqət cəlb olunur. Demək olar ki, dünyanın media nəhənglərinin hamısı artıq bu barədə yazıblar. Böyük Britaniyada mənzillənən, amma əslində bunlar qlobal mediyadırlar. Demək, Economist kimi, Guardian kimi, Financial Times kimi, Washington Post kimi, həddindən artıq böyük dünya media nəhəngləri artıq COP29-la bağlı siyasətçilərə müraciətlər ediblər. Mən bir dəfə bu barədə danışmışdım. Böyük Britaniyanın daha bir nəşri, Lookout Report, 3 hissəli hesabat təqdim edib. Birincidə Azərbaycanın iki üzü işgəncə və repressiya. İkinci hesabat korrupsiya ilə bağlı. Üçüncü hesabat Azərbaycandakı cinayətkar dəstənin dırnaqarası xarici siyasəti ilə bağlı. Və nələr yazıblar Azərbaycanın indiki hakimiyyəti ilə bağlı. Və açıq çağırışlar edirlər. Mən bir dəfə bu barədə danışmışdım. Açıq çağırışlar edirlər ki, siz gedib o Bakıdakı təntənəli açılışlarda olanda, o konferans sallarında açılış eləyəndə unutmayın. O Bandadelin zirzəmisində, oradakı işgəncə otaqlarında gələn qışqırıqları, siyasi məhbusları unutmayın. Açıq müzakirələr gedir bu barədə. Və o cümlədən çoxlu sayda beynəlxalq təşkilat bu barədə öz sözünü deyir. Açıq mövqeyini bildirir. Təsəvvür edin ki, məsələn, son günlərdə
COP29'un o əsas tədbirinə hazırlıq xarakterli başda bir hazırlıq tədbiri keçirilirdi. Bir sıra ölkələrin nazirlər səviyyəsində təmsil olunurdular, yaxud böyük bürokratlar təmsil edirdilər. Məsələn, ABŞ prezidentinin iqlim məsələləri üzrə müşaviri gəlmişdi. İqlim məsələləri üzrə müşavirdi. Adamın işi məhz iqlimlə məşğul olmalıdır. Amma gəlib İlham Əliyevlə görüşündə nədən danışdı? İlham Əliyevə xatırladır ki, Azərbaycanın beynəlxalq birliş qarşısında insan hüquqlarına hörmət etmək öhdəliyi var. Avropa Birliyinin ekoloji məsələlər üzrə, ətraf mühitlə bağlı komissarı gəlib həmin o toplantıda iştirak elədi. Açıqlama verdi ki, Azərbaycanın beynəlxalq öhdəliyi var insan hüquqları ilə bağlı. Yəni, hətta birbaşa iqlimlə, bu ətraf mühitlə məşğul olan yüksək səviyyəli məmurlar belə Azərbaycanla bağlı, COP29-la bağlı açıqlamalarında mütləq insan hüquqlarından danışır. Mütləq Azərbaycanın insan hüquqları ilə bağlı üzərindəki öhdəlikləri yerinə yetirməsindən danışır. Bax, bu yaxınlarda Şvabenin çox yaxşı açıqlamaları oldu. Azərbaycan cəmiyyəti artıq Frank Şvabeni tanıyıblar. Bu, Aşbada Almanya nümayəndəyətinin başçısıdır. Həm də təkcə Almanya nümayəndəyətinin başçısı deyil. Həm də, deməli, sosial demokratlar, demokratlar fraksiyasının rəhbəridir. Və onun açıqlamasında çox açıq ifadə olundu ki, COP29 həm də insan hüquqları tədbiridir. Baxın, bizim leksikonda olduğu kimi. Mən də bunu deyirdim. COP29 həm də insan hüquqları tədbiridir. Və hər kəs bunu nəzərə almalıdır. Əgər sən COP29-da iştirak edəcəksənsə, əgər sən ekologiyanın dərdindəsənsə, sən mütləq insan azadlığının da dərdində olmalısan. Sən necə göz yuma bilərsən Azərbaycanda insanların özgə, müxtəlif fikirli olmağına görə divan tutulmasına, sən necə insanların ifadə azadlığının susturulmasına, medianın susturulmasına, müxalif səslərin susturulmasına göz yuma bilərsən, artıq dünya birliyi bir mənalı şəkildə bu diskursu qəbul edir. Baxın, deməli, beynəlxalq təşkilatlar, siyasətçilər, ictimai xadimlər və dünyanın aparıcı mediyası. COP29-la bağlı bütün yazılarda, çıxışlarda, məqalələrdə Azərbaycan hakimiyyətindən insan hüquqları ilə bağlı öhdəliyi tələb olunur. Yəqin ki, İlham Əliyev belə təsəvvür eləmirdi. Bilirsiniz, əvvəllər dünya birliyini aldatmaq daha asan idi. İndi mən zaman-zaman bunu deyirəm. Dünya dəyişir. Dünya həm ona görə dəyişir ki, avtoritarizm zəifləyir, artıq qərb dünyası çox da hesablaşmır bu avtoritar rejimlərlə. Çünki Rusiyanın özü hal-hazırda çox yıpranıb, kiçilib, zəifləyib. Bunların hamısının arxasında duran böyük güc Rusiyadır. Və Rusiya özü bu vəziyyətə düşübsə, indi əlbəttə ki, bu avtoritar rejimlərin prestiji düşüb aşağı, onlarla hesablaşmırlar, onlar barədə açıq danışırlar, ifadələr sərtləşir get-gedə. Baxın, hansı ifadələr qalmalıdır ki, Azərbaycana qarşı istifadə edilməsin? Çox sərt leksikondan istifadə olunur indi hal-hazırda dünya mediasında və nüfuzlu siyasətçilərin dilində Azərbaycan hakimiyyəti ilə bağlı ən sərt ifadələr işlədilir. Bu, birinci dəyişiklikdir. Deməli, avtoritarizm qüvvələr nisbətinə görə zəif tərəfə çevrilib, müdafiə olunan tərəfə çevrilib. Dünya birliyinin böyük əksəriyyəti demokratiyaların tərəfindədir. İkinci dəyişiklik də oldu ki, sosial şəbəkələr və həqiqi azadlıq dünyaya indi gəlir. Bilirsiniz, azad mətbuat yalnız televiziyalar, qəzetlər, saytlar vasitəsilə reallaşan dövrlərdə orada azad sözü susturmaq olmasa da, amma onu qismən tənzimləyə bilirdilər. Yəni, məsələn, xüsusilə bu azad söz harada vardı kapitalist dünyasında? Həmin o kapitalist dünyasında o nəhəng televiziyaların sahibləri çox vaxt iş adamı olurdu. İndi onların bəziləri qarışmırdı siyasətə, amma istəsəydi qarışa da bilərdi, misal üçün. Belə tənzimləmələr ola bilərdi, o cümlədən qəzetlərin də siyasətinə hansısa formadasa təsir oluna bilərdi. Amma bugün sosial şəbəkələr zamanıdır. Yəni, təkcə bizə münasibətdə yox. Elə ABŞ liderlərlə münasibətdə, Almanya, Böyük Britaniya, Fransa liderlərlə münasibətdə artıq xalqların ağzını bağlamaq olmur. Artıq diktə eləyən xalqlardır. Sosial şəbəkələr vasitəsilə ictimai rəyi sadə insanlar, ictimai fəallar diktə eləyirlər. Hətta mediada sosial şəbəkələrdən gələn o trendi qəbul edir, onunla hesablaşır. Və bugün onun hesabına artıq dünyada zülmü gizlətmək və ona vəkil olmaq demək olar ki, mümkün olmur.
İndi dünyada korrupsiyonerlerin maska takıp gezmesi, azadlıqdan, ədalətdən danışması artık mümkün olmur. İndi həm korrupsiyoner olub, həm oğru olub, həm repressiv olub, həm də hörmət sahibi olarak qalmaq mümkün olmur. Yəni sən seçim etmək zorundasan. Bu mənada əlbəttə ki, dünyanın dəyişməsini İlham Əliyev nəzərə almamışdı. Görünür hesablayırdı ki, bu COP29'da qoşulmama hərəkatının sammiti kimi bir tədbir olar, daha böyük miqyasda, yaxud məsələn Avropa oyunları tipində bir PR aksiyasına çevrilə bilər, həmin o Formula 1'in daha siyasiləşmiş bir variantı ola bilər. Sadəcə bir neçə gün dünya mediası Bakıdan bəhs edir, buradakı panellərdəki müzakirələrdən bəhs olunar, Bakı şəhərinin gözəlliyi, abadlığı dünyaya təqdim olunar və bütün bu tədbirlərin də mərkəzində şəxsən İlham Əliyev durar. Və bu da onlar onun deməli PR-ı üçün, prestiji üçün tədbir. Yəqin belə düşünmüşlər. Amma alınmadı. Bunu bir mənalı şəkildə deyə bilərik. Tam məsuliyyətlə deyirəm. Heç bir zaman Azərbaycan hakimiyyətinin ünvanına bax bu son aylardakı qədər ardıcıl beynəlxalq aləmdən tənqid gəlməmişdi. Baxın, Azərbaycandakı repressiv hakimiyyətin yaşı az deyil ki. İndi son illərdə məsələn gəlib çıxıb düzdü 300 nəfərə. Amma uzun illər Azərbaycanda 100'ün üzərində olub siyasi məhbusların sayı. Azərbaycanda uzun illərdir ki, işgəncə də var, korrupsiya da var. Amma indiki qədər sistemli şəkildə Azərbaycan hakimiyyəti dünya ictimai rəyi tərəfindən bir mənalı heç vaxt bu qədər qınanılmıyor. Deməli, COP29 əslində Azərbaycanın demokratikləşməsinə bir təkana çevrilir. Azərbaycan hakimiyyətinin dünya miqyasında legitimliyini itirməsinə gətirib çevirir. Azərbaycan hakimiyyətinin repressiv mahiyyətinin bütün dünyaya çatdırılmasına çevrilir. Bu baxımdan mən hesab edirəm ki, bunlar öncədən bilsəydilər ki, COP29 nəyə çevriləcək, yəqin ki, çox səy göstərməzdilər. Ermənistanı da dilə tutub COP29'a ev sahibliyini Azərbaycana almazlar. Qaldı ki, o xərc məsələsinə, o xərc məsələsi bir mənalı deyil. Xərci çəkən dövlətdir, amma qazanan indiki hakimiyyətli olanlardır. COP29'un xərcləri nədən ibarətdir ki? Təmir tikinti işləri aparırlar. Məsələn, ilin əvvəlində asfaltlaşmış o mərkəzi küçələri bir də təzədən asfaltını soyurlar, təzəliyirlər, yenidən asfalt dururlar. O asfaltların kənarında bordürlərin təmirini aparırlar, körpülərin təmirini aparırlar, binaların fasadlarının təmirini aparırlar, iclas zallarının təmirini aparırlar, otellərdə bu işləri görürlər. Bunların hamısında pul dövlətdən ödənilsə də, bəs o işləri görənlər kimlərdir? Həmin o gələcək 10 minlərlə qonaqların yerləşəcəyi otellər kimlərindir? Onların yemək yiyəcəkləri restoranlar kimlərindir? Onların istifadə edəcəyi o bahalı maşınlar icarəyə götürəcəyi onlar kimlərindir? O şirkətlər kimlərindir? Bütün bu turizm infrastrukturu hansı ki o yüksək təbəqə üçün olan, onların hamısı ya birbaşa hakim ailəyə məxsus olan otellər, restoranlar şəbəkəsidir, yaxud tikinti şirkətləridir, yaxud da onlara yaxın olan digər korrupsiyonerlərə məxsus olan şirkətlərdir. Yəni burada pul baxımından hakim qruplaşmanın itkisi yoxdur. İstənilən halda qazanan onlar olacaq, təəssüf ki. İtirən dövlət olacaq, bəli, xeyli pul xərclənir bu iş üçündə. Hansı ki Azərbaycanda çox böyük ehtiyac var. Azərbaycanın təsəvvür edildi sosial şəbəkələrdə artıq ironiya ilə Azərbaycana cərimə dövləti deyənlər də var. Artıq iqtisadiyyatımızın cərimə üzərində qurulduğunu deyənlər də var. Neft iqtisadiyyatından cərimə iqtisadiyyatına keçməyimizi deyənlər də var. İnsanlar acısını, acığını bu şəkildə ifadə edirlər. Nə qədər adamları hər yerdə cərimələmək olar? Nə qədər vergiləri, aksizləri artırmaq olar? Kömür rüsumlarını artırmaq olar? Və insanları nə qədər soymaq olar? Nə qədər qiymət artımına getmək olar? Yəni, hər yerdə insanların sosial vəziyyəti pisləşir. Bu tərəfdən də milyardlar təzədən gedir həmin o dırnaqarası abadlıq işləri adı altında bəlli qruplar tərəfindən mənimsənilir. Bu baxımdan COP29'un da zərər çəkəni xalqımızdır. İndi yollarda, nəqliyyatlarda yaranacaq o tıxaclar da bir tərəfdən əsəblərimizi korlayacaq. Amma o bir tərəfdən maddi baxımından qazananı hakimiyyətdir. Bəli, dövlətin cibindən götürüb öz ciblərinə qoyurlar. Deməli, o pulları dövlət istirir, amma onlar qazanırlar. Bu baxımdan siyasi baxımından, imic baxımından, prestij baxımından məğlubiyyətləri varsa da, amma maddi baxımından qazancılı çıxacaqlar bu işdən. Demək olar ki, gələn qonaqların çəkəcəyi xərclər, özlərinin də dövlətin də onlara xərcləyəcəyi vəsaitlərin hamısı onların bəlli qrupun ciblərinə toplanacaq.